Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Dost TV-nin efirində xoş gördük hər birinizi. Dövlət Məşğulluq Agentliyi ilə Dost TV-nin birgə layihəsi olan iş saatını izləyirsiniz. Məşğulluq sahəsinə dair ən son xəbərlərlə qarşınızdayıq. Bugün iş saatında Bakı Regional Məşğulluq Filialının fəaliyyətindən, görülmüş işlərdən danışacağıq. Qonağımızla bu barədə ətraflı söhbətimiz olacaq. Bəs geridə qoyduğumuz həftə ərzində nələr baş verib? Agentlik sədrinin Mingəçevir şəhərində vətəndaş qəbulu keçirilib. İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi ilə əməkdaşlıq imkanları müzakirə edilib. Dövlət Məşğulluq Agentliyi bu il daha 1336 şəxsi peşə kurslarına cəlb edib. Daha ətraflı həftənin xəbər xülasəsində. Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Hasil Abbasovun Mingəçevir şəhərində vətəndaş qəbulu keçirilib. Qəbul zamanı vətəndaşlar işlə təmin olunma, özünü məşğulluq proqramından yararlanma, peşə hazırlığı kursları və qurumun fəaliyyətinə dair digər sahələrlə bağlı müraciət ediblər. Hər bir müraciət fərdi qaydada araşdırılıb, vətəndaşlara məşğulluq tədbirlərinin icrası qaydaları və qanunvericiliyin tələbləri izah olunub, müraciətlərdə qeyd edilən məsələlərin həlli ilə bağlı müvafiq göstərişlər verilib. Dövlət Məşğulluq Agentliyində Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeliyində İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin nümayəndələri ilə görüş keçirilib. Birgə əməkdaşlıq məsələlərinin müzakirə edildiyi görüşdə rəqəmsal texnologiyaları və əlaqəli sahələr üzrə peşəkar kadr potensialının gücləndirilməsi, işğaldan azad olunan ərazilərdə əhalinin informasiya texnologiyaları sahəsində bilik və bacarıqlarının artırılmasına dəstək göstərilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aktiv məşğulluq proqramlarının əhatə dairəsi 2018-ci ilə nisbətən 2025-ci ildə işlə təmin olunanların sayı 3,6 dəfə artaraq 189 min nəfər, özünü məşğulluq proqramına cəlb edilənlərin sayı 2,7 dəfə artaraq 16.800 nəfər təşkil edib. Ötən il 18.400 nəfər peşə hazırlığına cəlb edilib ki, bu göstəricilər 2018-ci illə müqayisədə müvafiq olaraq 7,1 dəfə çoxdur. Dövlət Məşğulluq Agentliyi tərəfindən bu ilin ötən dövrü ərzində daha 1336 nəfər işsiz və iş axtaran şəxs əmək bazarının tələblərinə uyğun peşələr üzrə hazırlıq kurslarına cəlb olunub. Onlardan 525 nəfər üçün Agentliyin Bakı, Gəncə, Göyçay, Qarabağ peşə hazırlığı mərkəzlərində və Naxçıvan peşə hazırlığı mərkəzində 811 nəfər üçün özəl tədris müəssisələrində kurslar təşkil olunub. Dövlət Məşğulluq Agentliyi yanvar ayında 30 min şəxsi aktiv məşğulluq tədbirləri ilə əhatə edib. Onlardan 14 min şəxs münasib işlərlə təmin olunub. Ötən ay 950 şəxs üçün isə agentlik tərəfindən peşə hazırlığı kursları təşkil olunub. 150.075 şəxsə peşə yönümlü xidmətlər göstərilib. Məşğulluğun təşviqi üzrə görülən işlər təkcə paytaxt Bakı ilə məhdudlaşmır. İşə götürənlərlə görüşlərin keçirilməsi, yeni əməkdaşlıq münasibətləri, peşə hazırlığı kursları və s. Bütün bu işlər işğaldan azad olunmuş ərazilərimizdə də aktivdir. Regionlarda həyata keçirilən tədbirlərlə davam edilir.
Regionlarda həyata keçirilən tədbirlər konkret nəticələrlə müşahidə olunur. Bu tədbirlərin mühüm istiqamətlərindən biri də peşə hazırlığı proqramlarıdır. Peşə hazırlığı kurslarının əsas məqsədi iş axtaran və işsiz şəxslərə əmək bazarının tələblərinə uyğun bilik və bacarıqlar qazandırmaq, onların qısa müddətdə məşğulluğunu təmin eləməkdir. Təşkil olunan bu kurslardan faydalanan şəxslərdən biri də Ülviyə Qurbanovadır. O, peşə hazırlığı kursunu uğurla başa vurandan sonra dərzi ixtisasına yiyələnib və hazırda yeni peşəsi üzrə çalışır. Yəni dərziliklə açığı desəm çox belə əlaqəm yox idi. Sadəcə bu kursu gördüm, doğrudan maraq oyatdı məndə. Ki, yəni həqiqətən bu belə bir şey varmı? Yəni inanmırdım. Yəni tanış olana qədər, gedib maraqlanana qədər, ondan sonra gördüm həqiqətən belə bir şey var. Yəni özüm getdim, müraciət elədim. Yəni var olduğuna inandım. Doğrudan indi sevə-sevə işimi işləyirəm. Yəni artıq bir ildir mən dərzi kimi fəaliyyət göstərirəm. Dövlət Məşğulluq Agentliyi, elin kursu, yəni biz xanımlara belə bir şərait yaratdığına görə çox təşəkkür edirəm, minnətdaram. Bütün evdar xanımlara məsləhət görə bilərəm ki, yəni belə Dövlət Məşğulluq Agentliyi ilə gedib müraciət eləsinlər, işsiz qalmasınlar, yəni həm özlərinə, həm ailələrinə dəstək olsunlar. Davam edirik. İcra olunan aktiv məşğulluq tədbirləri çərçivəsində özünü məşğulluq proqramı da mühüm yer tutur. Bu istiqamət üzrə vətəndaşlara kiçik bizneslərini qurmaq və yaxud da ki, genişləndirmək üçün zəruri avadanlıqlar təqdim olunur, onların dayanıqlı gəlir əldə etməsinə şərait yaradılır. Dünya Bankının maliyyə dəstəyi ilə həyata keçirilən məşğulluğa dəstək layihəsi çərçivəsində Qurban Atakişiyev də aktivlərlə təmin olunan benefisiarlardandır. O, avtoçilingər zərfi üzrə təqdim edilən avadanlıqlar hesabına öz fəaliyyətinə başlayıb və artıq fərdi təsərrüfatını quraraq gəlir əldə edir. Mən Hövsanda avtoçilingər xidməti göstərirəm. Mən Facebookda, Instagramda mənim rastıma çıxdı məşğulluğun verdiyi avadanlıqlarla bağlı. Sözün düzü inanmırdım, avadanlıq verilsin mənə. Müraciət elədiyim, gəldilər, baxış keçirdilər evə. Elə oldu ki, bizi dərslərə cəlb elədilər. Dərslərə getdim, gəldim. Avadanlıqlar gəldi, mən təzədən bir sex götürdüm. İndi şükür Allah, bu sexdə işləyirəm. Uyğun hər şey veriblər, kompresorumdur, danqıratımdır. Yəni işləmək üçün açar-uçarımdır. Heç nəyin yoxdursa belə, bunları götürüb, gəlib bir sex açıb işləyə bilirsən. 1 manat insan cibindən bir şey xərcləmir, sənə kömək edir də kimsə. Yəni bu gözəl təşəbbüsdür mənim üçün. Evdə çörək yaparsan, ailəvi saxlayırsan, yəni əladır, qəşəng təşəbbüsdür. Hamıya da istəyirəm getsinlər, müraciət etsinlər işsizlər. İş saatını izləyirsiniz. Bugün paytaxt üzrə məşğulluq siyasətinin icrasını həyata keçirən Bakı Regional Məşğulluq Filialının fəaliyyətindən danışacağıq. Filialda vətəndaşlara xidmət yeni konsepsiya əsasında təşkil olunur. Bu yanaşmanın əsas məqsədi hər bir şəxsin bacarıq və potensialına uyğun məşğulluq tədbirinin müəyyən edilməsi, eyni zamanda hər bir vakansiya üçün doğru namizədin seçilməsidir. Məşğulluq xidmətləri ilə bağlı müraciət edən şəxslər filialda qeydiyyata alınır, onların məşğulluq imkanları qiymətləndirilir və fərdi məşğulluq proqramı hazırlanır. Daha sonra karyera məsləhətçiləri tərəfindən vətəndaşın məşğulluğu təmin olunanda da sistemli və davamlı iş aparılır. Bakı Regional Məşğulluq Filialı Yasamal, Səbail, Qaradağ, Xəzər, Pirallahı, Sabunçu, Nizami, Suraxanı, İnəqədi, Nərimanov, Nəsimi və Xətai rayonlarını əhatə edir. Filial Nərimanov rayonu, Məsud Əlizadə küçəsi 135 ünvanında fəaliyyət göstərir. İş saatını izləyirsiniz, hörmətli tamaşaçılar. Bakı Regional Məşğulluq Filialının fəaliyyətindən danışırıq bugün və artıq mövzumuzu qonağımızla birgə müzakirə eləyə bilərik. İş saatının bugünkü qonağı Dövlət Məşğulluq Agentliyinin Bakı Regional Məşğulluq Filialının müdürü Habil Alıyevdir. Xoş gördük sizi, Habil müəllim, xoş gəlmişsiniz. Xoş gördük. Təşəkkür Habil müəllim, necəsiz, necə gedir işlər? Sağ olun, təşəkkür edirəm. 2025-ci ili yüksək səviyyədə yola verdik. 2026-cı il üçün hədəfləri artıq icra etməyə başlamışıq. Bu barədə daha ətraflı sizdən soruşacağam. Amma istəyirəm ilk olaraq Bakı Regional Məşğulluq Filialının ümumi olaraq fəaliyyəti barədə tamaşaçılarımıza məlumat verək. Bakı Regional Məşğulluq Filialı
hansı istiqamətlər üzrə fəaliyyət göstərir? Ümumiyyətlə, ən əhatəli regiondur Bakı Regional Məşğulluq Filialı və ümumiyyətlə Bakını fərqləndirən hansı xüsusiyyətlər var digər filiallarla müqayisədə? Bakı Regional Məşğulluq Filialı Bakının 12 rayonunu və 59 qəsəbəsini əhatə edir. Digər filiallardan heç bir fərqimiz yoxdur. Dövlət Məşğulluq Agentliyinin fəaliyyət istiqamətləri hər bir filialda olduğu kimi bizdə də hamısı var və sadəcə digər filiallardan ola bilsin fərqimiz ola bilər ki, sayca, əhali sayı və xidmət etdiyimiz vətəndaş sayı digərlərindən nisbətən çox olduğu üçün əməkdaşlarımızın daha fərqli tempdə çalışma fərqliliyi ola bilər. Başqa bir fərqimiz yoxdur və bütün fəaliyyət istiqamətlərimizdə vətəndaşların qeydiyyata alınması, müraciət edən vətəndaşların, filiala yaxınlaşan vətəndaşların qeydiyyata alınması və onlarla aktiv məşğulluq tədbirləri yönündə iş aparılması yönündə fəaliyyətlərimiz var və bu yöndə işləyir. Habib müəllim, siz qeyd elədiniz ki, aktiv məşğulluq istiqamətləri üzrə fəaliyyət göstərilir. Ümumiyyətlə, bu fəaliyyət necə təşkil olunub, bu proses necədir? Vətəndaş filiala daxil olduqdan sonra hansı proses başlayır? Vətəndaşlarımız filiala daxil olarkən ilk öncə vətəndaş qəbulu alt sistemində onların qeydiyyatı aparılır. Daha sonra karyera məsləhətçilərinə yönəldilir. Karyera məsləhətçiləri əvvəlcə iş axtaran kimi onların qeydiyyatını apardıqdan sonra əgər işsiz statusu verilməyə uyğunsa status verir və daha sonra yeni konsepsiyaya uyğun şəkildə onların məşğulluq imkanları qiymətləndirilir. Fərdi məşğulluq proqramı tərtib olunaraq onların tələbinə və istəyinə uyğun əmək bazarına cəlb olunması yönündə iş aparılaraq onların aktiv məşğulluq tədbirləri icra olunur və onların əmək bazarına geri qaytarılması yönündə iş aparılır. Bu yöndə əgər vətəndaşımızın, müraciət edən vətəndaşların ardıcıllıq üzrə onların istəyinə uyğun iş imkanı yoxdursa və yaxud da əmək bazarının tələblərinə uyğun onların peşə və bacarığı olmadıqda biz peşə kurslarına onları cəlb edirik və peşə kurslarının cəlb etdikdən sonra məzun olarkən də işlə təmin olunur. Bir çoxu, çox hissəsi də, əksər hissəsi də təmin olunur. Bu tədbirlərin heç biri alınmadıqda vətəndaşlar əgər özünün məşğulluq tədbirləri çərçivəsində öz bizneslərini qurmaq istəyirlərsə, biz növbəliyi qeydiyyat apararaq onların növbəliyə yazılmasını təmin edirik və daha sonra aktivlərlə təmin olunması yönündə işlər aparılır. Habib müəllim, girişdə qeyd elədiniz ki, 2025-ci il uğurlu bir şəkildə başa çatdı və bu görülmüş işlərin nəticəsi olaraq 2025-ci ildə hansı nəticələr əldə edildi? Biz 2025-ci ildə 91 mindən çox vətəndaşımızı işlə təmin etmişik. 43 əmək yarmarkası keçirmişik, 17 dəyəri masa keçirmişik. Bilirsiniz ki, biz vətəndaşlarımızın işlə təmin olunması yönündə aktiv məşğulluq tədbirləri çərçivəsində əmək yarmarkaları təşkil edirik. Bu yarmarkaların təşkil olunmasında məqsədimiz işsiz və iş axtaran şəxslərlə işə götürənləri bir araya gətirmək, həm işsiz və iş axtaran şəxslərin işə götürənlərə əlçatanlığını təmin etmək, həm də işə götürənlərin tələbinə uyğun kadrların təmin olunmasında yardımcı olmaqdır məqsədimiz. Əmək yarmarkasında təqdim olunan vakansiyalar 2025-ci ildə 10 minə qədər vakansiya təqdim olunmuşdur. Bu yönlə fəaliyyətimizin nəticəsi olaraq əgər biz vətəndaşları izləyirik, onların işə cəlb olunduğu müddətə qədər təqib edirik. Daha sonra işə götürənlərin istəyinə və ehtiyacına uyğun şəkildə peşə kursları təşkil edilməsi yönündə onları peşə kursları üçün peşə mərkəzinə yönəldirib, peşə kursları təşkil etməsində dəstək oluruq və digər özünün məşğulluq tədbirləri çərçivəsində iş aparırıq. Və siz də qeyd elədiniz, ümumiyyətlə işlə təminat prosesi Agentliyin və eləcə də Bakı Regional Məşğulluq Filialının həyata keçirdiyi önəmli istiqamətlərdən birisidir və kifayət qədər də bir rəqəm var burada ki, bu qədər vətəndaş işlə təmin olunur. Təbii ki, burada işə götürənlərlə əməkdaşlıq da xüsusi rol oynayır. İşə götürənlərlə əməkdaşlıq necə qurulur, necə həyata keçirilir bu proses? İşə götürənlərlə əməkdaşlığımız əsasən iki yöndə olur. Bir zənglər vasitəsilə, bir də işə götürənlərə əməkdaşlarımızın görüşlər təşkil etməklə, onların öz yerlərində onları ziyarət edirik.
Və biz əməkdaşlarımıza hədəflər qoyuruq il ərzində, zənglər və görüşlər hədəfi qoyuruq. Eyni zamanda dərin masalar vasitəsilə işə götürənləri bir araya gətirib, Dövlət Məşğulluq Agentliyinin istiqamətləri və xidmətlərini onlara çatdırırıq. Və eyni zamanda çox vaxt olur ki, sosial şəbəkələrdə və bizim fəaliyyətlərdən, xidmətimizdən yararlanan sahibkarların çatdırması yönündə sahibkarlar, işə götürənlər özləri bizə müraciət etdiyi hallarda olduqda biz onlarla iş aparırıq. Demək olar ki, Bakı şəhərində işə götürənlərin sayı çox olduğu üçün biz və bizim fəaliyyət istiqamətlərimizdən bir çoxunun xəbəri olmadığına şahid olurduq biz ziyarət zamanı və getdikcə o bizə müraciətlər də çoxaldı, bizim fəaliyyətləri bilənlərin sayı da artdı və bundan sonra biz onlara öz xidmətlərimizi göstərdiyimiz zaman onlar o xidmətin üstünlüyünü görərək bir digər işə götürənlərə də onların çatdırması yönündə də bizim fəaliyyətimizə dəstək olur. Əla. Habil müəllim, digər bir aktiv məşğulluq tədbiri olan peşə hazırlığından danışmaq istəyirəm. Çünki peşə hazırlığı da çox önəmli bir istiqamətdir və kifayət qədər də müraciətlər olur. Bu aktiv məşğulluq tədbiri necə icra edilir? Ümumiyyətlə, Bakı üzrə ən çox müraciət olunan istiqamətlər hansılardır? Biz işə götürənlərlə görüşdüyümüz zaman, görüş zamanı biz hiss edirik onların tələblərini və ehtiyaclarını. Peşə hazırlıq mərkəzimizə ötürdük, biz onların istəklərini ötürdükdən sonra onların hansı ixtisaslara ehtiyacı var, hansı ixtisaslar üzrə yetişdirilməsinə vətəndaşlarımızın ehtiyacı varsa, o sahə üzrə kurslar təşkil olunur. Daha çox axtarılan və ehtiyac olan səthə üzrə mütəxəssislər, data analitik üzrə və digər mühəndislik sahələri üzrə daha çox bazarda işə götürənlərin ehtiyacları var ki, çətinlik çəkirlər. Xüsusən bu sahə üzrə biz bir çox peşə və bacarığı ixtisası olan, amma bu sahədə təcrübəsi olmayanları həm də müəssisənin özündə peşə kursları təşkil edərək onların öz təcrübələrini öyrənməsi üçün şərait yaradırıq. Və bu müddət ərzində biz o müdavimlərə minimum əmək haqqının yarısı qədər təqaüd ödəyirik və müəssisənin özündə bir mütəxəssis onları öyrədirsə, biz onlara da maaş ödəyirik. Hansı ki, və bu sahibkarlar üçün üstünlük təşkil edir. Həm də mütəxəssislərin yetişməsi dövründə onlar özlərinə lazım olan, ehtiyac olandan daha çox vətəndaş cəlb edərək onların içərisindən daha yaxşılarını seçmə şansı yaranır. Eyni zamanda əlavə yetişdirilən, mütəxəssis kimi yetişdirilən vətəndaşlarımız da sertifikatla təmin olunduqdan sonra əmək bazarında digər işə götürənlər tərəfindən ehtiyac olur və onlar yararlanırlar. Bəs özü məşğulluq proqramı ilə bağlı proses necədir, Habil müəllim? Bilirsiniz ki, biz 2025-ci ildə 2121 şəxsə özünün məşğulluq istiqamətində xidmət göstərdik. Digər aktiv məşğulluq tədbirlərindən cəlb olunmaq yönündə iş apardıqdan sonra öz şəxsi biznesini qurmaq istəyən və bacarığı olan bu sahə üzrə vətəndaşlarımıza biz özünün məşğulluq zərflərimiz var, 32 adda onları təqdim edirik. Onların ilkin qeydiyyatı aparılır, elektronlaşmış şəkildə növbəlik reyestrimiz var. O reyestrdə elektron şəkildə özləri də izləyə bilir. Növbəsi çatdıqda biz onları kursa cəlb edərək müvəffəqiyyətlə kursu bitirənlər artıq aktivlərlə təmin olunur. Aktivlərlə təmin olunan vətəndaşlarımız öz biznesini qururlar, vəyin açırlar və fəaliyyətə başlayırlar. Bu da ölkə başçımızın da diqqətində olan və bizim üçün də çox prioritet olan sahələrdəndir. Çünki insanlarımız öz gəlirini özləri icra edirlər və hətta işə götürən kimi gələcəkdə fəaliyyət göstərirlər. Bəli. Eyni zamanda diqqətə saxlanılan daha bir məsələ sosial cəhətdən həssas qrupdan olan şəxslərin məşğulluğunun təmin olunmasıdır. Bu istiqamətdə hansı işlər görülür Bakı Regional Məşğulluq Filialı tərəfindən? Bizim Bakı Regional Məşğulluq Filialı bu sahədə də fəaliyyətlərimiz yetərli qədər aktivdir. Dövlət Məşğulluq Agentliyinin sosial qayğıya ehtiyacı olan şəxslər və işə düzəlməkdə çətinlik çəkən şəxslərin işə cəlb olunması və əmək bazarına qaytarılması üçün bir sıra tədbirləri var. Onlardan biri kvotadır və bilirsiniz ki, müəssisələrin qanunvericilik çərçivəsində məcburi icra etməli olduğu kvota
həcmi var. Biz Dövlət Məşğulluq Agentliyi olaraq kvotadan əlavə iş yerləri və məqsədli proqramlar deyə proqramlarımızı icra edirik. Kvotadan əlavə iş yerlərinə cəlb olunan hansı ki, o həssas kateqoriyaya məxsus olan vətəndaşlarımız üçün 2 il müddətinə agentliyimiz tərəfindən maliyyə dəstəyi olur sahibkarlara, müəssisələrə və onlar üçün də bu maraqlı bir məhsuldur. Bu sahədə də işlərimiz icra olunur. Eyni zamanda birgə maliyyələşmə tədbirləri vasitəsilə həm istənilən hər vətəndaşımıza, həm də xüsusi kateqoriyaya aid olan vətəndaşlarımız üçün işə götürənlər onları işə cəlb etdikdə əmək haqqının bir hissəsinin, yəni yarı hissəsinin 50%-nin maliyyələşdirilməsi tədbirlərimiz də yüksək səviyyədə icra olundu. Keçən il biz 700-dən çox bu sahədə işə düzəltmə həyata keçirdik və 400-dən çox da müəssisə iştirak etdi bu tədbirdə. Əslində işə götürənlərin də bu cür tədbirlərdə fəal iştirak eləməyi çox yaxşı bir haldır və eyni zamanda görürük ki, əmək yarmarkalarında da işə götürənlər aktivdirlər və bu istiqamətdə də Bakı Regional Məşğulluq Filialının çox aktiv bir fəaliyyəti var. Elə ötən həftə də səhv eləmirəmsə əmək yarmarkanız var idi. Abil müəllim, həm işə götürənlər, həm də vətəndaşlar tərəfdən yanaşsaq, bu yarmarkaların keçirilməsi və bu qədər intensiv xarakter almasının əhəmiyyəti nədən ibarətdir? Təşəkkür edirəm. Bu sual üçün deməli, əmək yarmarkalarının təşkilində həm işə götürənlər rahatlıqla onların ehtiyacı olan tələbinə uyğun şəkildə kadrlara əlçatanlığı təmin olur. Biz yəni həm bu yarmarkaları hər rayon üzrə təşkil edirik, həm də ixtisaslar üzrə təşkil edirik və bu təşkil etdiyimiz yarmarkalarda onların biz gəzirik də, o stendləri görürük ki, işə götürənlər çox məmnun qalırlar. Çünki onlar normal şərtlərdə əldə edə bilmədiyi və əlçatanlığı olmayan kadrlarla qarşılaşırlar. Yerindəcə onların həm ilkin müsahibəsi olur, onların HR-ları tərəfindən. Eyni zamanda işsiz və iş axtaran şəxslərimiz o tutalım ki, 50-yə yaxın, çox vaxt 50 və 50-dən yuxarı işə götürənlərlə biz yarmarkalar təşkil edirik. Onların hamısına əlçatanlığı olmur çox vaxt. Həm imkanları olmur onların ərazi baxımından və onlar bir yerdə olduğu üçün işsiz və iş axtaran şəxslərimiz üçün də çox effektivdir. Onların rahat iş tapmasına bir şərait yaradırıq. Əmək yarmarkasında biz eyni zamanda onların peşə kurslarımızla bağlı məlumatlandırırıq. Həm işə götürənlərin ehtiyacına uyğun elə yerindəcə Bakı Peşə Mərkəzinin əməkdaşları da iştirak edirlər. Həm onların işsiz və iş axtaran şəxslərin CV-lərinin hazırlanmasında, müsahibəyə gələcəkdə onlarla görüşən müsahibə üçün onları hazırlayırıq. Hər tərəfli çalışırıq ki, vətəndaşlarımız işlə təmin olunsun və bizim də məmnuniyyətimiz, rahatlığımız və biz də şad oluruq həmin o haldan. Abil müəllim, bu il üçün nələr planlaşdırılır başqa? 2026-cı il üçün başqa hansı hədəflər var? 2026 biz keçən il icra etdiyimiz hədəfləri daha da artırmaq, həm işə düzəltmə sahəsində, həm yarmarkalar, dəyərin masalar, eyni zamanda daha çox sahibkara və işə götürənə çatmaq hədəfimiz var. Çünki bu reallıqdır ki, işə götürənlərin çoxu dövlətin bu tür yüksək xidmətlərini çoxu inanmır, bir çoxu bilməyənlər inanmır və biz bu dövlət sektorunun da deməli daha özəl sektorla qarşılıqlı əlaqəsinin effektivliyini onlara izah edirik və menecer tipli məmur olduğumuzu onlara çatdırırıq. Əməkdaşlarımız da çox yüksək effektivlik göstərirlər. Biz komanda olaraq icra etdiyimiz hədəflər bizi çox məmnun etdi və motivasiya olaraq rəhbərlik tərəfindən də qiymətləndirdiyi üçün 2026-da daha çox hədəflərimiz var. İnanırıq ki, 2026-da yüksək hədəflərə çatacağıq. Uğurlar arzulayırıq sizə. Təşəkkür edirəm. Biz də həmin o yaxşı işləri işıqlandırmağa necə deyərlər hazırıq. Təşəkkür edirəm sizə gəldiyiniz üçün. Sağ olun. Biz də sizə hər zaman bizlərin yanında olduğunuz üçün təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirəm. Belə hörmətli tamaşaçılar, iş saatını izləyirdiniz və bugünkü efirimizdə Bakı Regional Məşğulluq Filialının fəaliyyətindən danışdıq. İstəyirik ki, filiallarımızı siz də daha yaxından tanıyasınız ki, rahatlıqla məşğulluq məsələləri ilə bağlı müraciət eləyə bilərsiniz həmkarlarımıza. Dövlət Məşğulluq Agentliyinin digər xidmətləri barədə məlumatları əlbəttə ki, həm Dost TV vasitəsilə, həm də Dövlət Məşğulluq Agentliyinin rəsmi sosial şəbəkə hesabları vasitəsilə əldə eləyə bilərsiniz. Növbəti həftə yenə görüşəcəyik. Özünüzü qoruyun. Hələlik.